Atropatena dövləti, Əhəmənilər dövlətinin süqutu. Əhəməni imperiyasında eramızdan əvvəl 4-cü yüzilliyin 30-cu illərində hakimiyyət uğrunda çəkişmələr baş verirdi. Bu, şərqin ən qüdrətli dövlətini zəiflətmişdi. Məmur özbaşınalıqları, satraplar arasındakı çəkişmələr tayfalar və xalqların üsyanlarına səbəb olurdu. Məhz belə bir vaxtda Makedoniyalı İskəndər şərqə yürüş etdi. Sonuncu Əhəməni hökmdarı 3-cü Dara İskəndərlə mübarizəni davam etdirmək ümidində idi. O, Midiyada böyük hörmət sahibi Atropatdan da kömək gözləyirdi. Lakin Makedoniya Yunan qoşunlarına ardıcıl məğlub olması Əhəməni şahını nüfuzdan salmışdı. Daha ona etibar etmirdilər. Atropat da onun çağırışlarını cavabsız qoydu. İstədiyi hərbi yardımı ala bilməyən 3-cü Dara imperiyanın şərq vilayətlərinə qaçdı və yolda öz yaxın adamları tərəfindən öldürüldü. Beləliklə eramızdan əvvəl 330-cu ildə Əhəməni dövləti süqut etdi. Beləliklə Qərb ilə şərqin növbəti böyük toqquşmasını Makedoniyalı İskəndər qazandı. Atropatena dövlətinin yaranması. Məşhur Qavqamela vuruşmasında Atropatın başçılığı ilə Midiyalılar, Madalılar iştirak etmişdilər. Atropat Midiya satrapı idi. O, Əhəməni ordusunun sağ cinahını təşkil edən süvari qoşunlarının başçısı olmuşdur. Bu döyüşdə Kadusilər, Albanlar və Saklar da Midiyalılarla birlikdə vuruşurdular. Deməli, Əhəmənilərin ağır vaxtlarında bütün Cənubi Azərbaycan ərazisi və Şimali Azərbaycan ərazisinin bir hissəsi əslində Atropata tabe olmuşdur. Makedoniyalı İskəndər bütün Əhəməni vilayətlərinə yiyələndi. O, yerli satrapları, həmçinin Atropatı da vəzifəsindən uzaqlaşdırdı. Lakin Atropatın 3-cü Daraya kömək etməməsi sonralar İskəndərin fikrinin dəyişməsinə səbəb oldu. Eramızdan əvvəl 328-ci ildə Atropat Kiçik Midiyanın əsasən Cənubi Azərbaycanı əhatə edən ərazilərin canişini təyin edildi. Ağıllı və tədbirli şəxsiyyət olan Atropat yaranmış şəraiti düzgün qiymətləndirərək qısa müddətdə Makedoniyalı İskəndərin etibarını qazana bildi. Atropat istedadlı bir insan, ağıllı siyasətçi, müdrik dövlət xadimi idi. O, Əhəmənilərin qalib gələ bilmədiyi Makedoniyalı İskəndərlə hərbi mübarizə aparmağın fayda verməyəcəyini gözəl başa düşürdü. Buna görə də o, Makedoniyalılarla danışıqlar aparmaq, onlara yaxınlaşmaq, şərqin yeni hökmdarının müxtəlif tədbirlərində iştirak etmək yolunu seçdi. Makedoniyalılara yaxınlaşmaq məqsədi ilə qızını Makedoniyalı İskəndərin ən yaxın sərkərdəsi Perdikiyə ərə verdi. Beləliklə, Atropat Makedoniyalılara öz ölkəsinin daxili işlərinə qarışmasına imkan vermədi. Bilirsinizmi, o zamanlar tez-tez təşkil edən şənliklərin birində Atropat Makedoniyalı İskəndərə 100 atlı qadından ibarət bir dəstə bağışlamışdı. Yazılı mənbələrə görə bunlar döyüşçü qadınlar, Amazonkalar idi. Yunan coğrafiyaçısı Strabona görə Amazon qadınlarının məskəni Albaniyadan yuxarıdakı dağlardır. Makedoniyalı İskəndər gözəlliyi ilə seçilən Babil şəhərini özünə mərkəz seçmişdi. O, eramızdan əvvəl 323-cü ildə burada xəstələnərək vəfat etdi. Bir müddət imperiyanı Perdikki idarə etdi. Eramızdan əvvəl 321-ci ildə onun ölümündən sonra Makedoniya imperiyası parçalandı. Bundan istifadə edən Atropat yeni dövlətin əsasını qoydu. Bu dövlət sonralar onun adı ilə Atropatena adlandırılmışdır. Midiya Mada 2 hissəyə bölünür. Bir hissəsi Böyük Midiya, digər hissəsi sərkərdə Atropatın şərəfinə adlandırılan Atropat Midiyasıdır. Məhz Atropat bu ölkənin Makedoniyalıların hakimiyyəti altına düşməsinə yol vermədi. Çar elan edilən Atropat buranı müstəqil bir ölkəyə çevirdi. Atropatena hərbi qüvvə cəhətdən çox güclü ölkədir. Çünki o döyüşə 10.000 süvari və 40.000 piyada çıxara bilər. Strabon coğrafiya əsəri. Dövlətin ərazisi, siyasi quruluşu və əhalisi. Atropatena əsasən keçmiş Manna dövlətinin sahib olduğu əraziləri əhatə etmişdir. Ayrı-ayrı vaxtlarda Atropatenanın ərazisi siyasi hadisələrdən asılı olaraq bəzən kiçilmiş, bəzən isə genişlənmişdi. Dövlət siyasi quruluşuna görə monarxiya idi. Ölkəni Atropatilər nəslindən olan hökmdarlar idarə edirdilər.
Atropatena ərazisində çoxsaylı tayfalar Maq, Mük, Kaspi və Kadusilər yaşamışdır. Atropatenada yaşayan tayfalar Maqlar, yəni kahinlər, Od ayininin xidmətçiləri, Zərdüştilik təliminin təbliğatçıları və Avesta kitabının mühafizəçiləri idilər. Maqlar Midiyanın, sonralar isə Atropatenanın mənəvi, mədəni və siyasi həyatında mühüm rol oynamışlar. Müqlər yazılı mənbələrdə Arazboy tayfalardan biri kimi xatırlanır. Herodotun məlumatlarından aydın olur ki, Müqlər eramızdan əvvəl 5-ci əsrin siyasi hadisələrində iştirak etmişlər. Bu tayfa Mukan, indiki Muğan çölündə, Mukan ərazisində məskun idi. Alimlər güman edir ki, vilayətin adı da Müq etnonimindən törəyib. Adlar arasındakı fərq sonraki dövrlərdə aradan qalxmış, bu ərazi Muğan kimi tanınmışdır. Kadusilər döyüşkən və güclü tayfa idi. Bu cəngavər tayfasının Atropat və Atropatilər sülaləsinə çox arxalanırdı. Kadusilər öz daxili müstəqilliklərini Midiya və Əhəmənilərin hakimiyyəti zamanından qoruyub saxlamışlar. Onlar Qavqamela döyüşündən sonra 3-cü Daranın yardım çağırışını qəbul etməmiş, Atropata tabe olmağı üstün tutmuşdular. Kaspilər haqqında ilk məlumat eramızdan əvvəl 5-ci əsrə aiddir. Onlar Yunan Əhəməni müharibələrində iştirak etmişdilər. Xəzər dənizinin cənub-qərb sahillərində yaşadıqlarından Yunanlılar bu dənizi Kaspi dənizi adlandırmışlar. İndi də Xəzər dənizi qərb dünyasında daha çox Kaspi ilə tanınmaqdadır. Saklar Atropatın arxalanıb güvəndiyi döyüşkən tayfa idi. Mənbələrdə adları İskit və ya Sakasenlər kimi xatırlanır. Təsərrüfat həyatı Atropatena əhalisi əkinçilik, maldarlıq və sənətkarlıqla məşğul olmuşdur. Ölkənin iqlim xüsusiyyətləri, münbit torpaqları kənd təsərrüfatının inkişafına müsbət təsir göstərmişdir. Əhali buğda, arpa və digər dənli bitkilər əkib becərir, bol məhsul götürürdü. Bağçılıq, bostançılıq, üzümçülük də geniş yayılmış təsərrüfat sahələrindən idi. Strabon atlar üçün ən yaxşı yem olan yoncadan bəhs edir. Antik müəllif bu otu Midiya otu adlandırır, çünki o Midiyada çox bitir. Dağlıq və düzən ərazilərin mövcud olması maldarlığın inkişafına şərait yaradırdı. Yay vaxtlarında heyvandarlıqla məşğul olan əhali sürülərini yaylaqlara qaldırır, qış yaxınlaşanda isə düzən ərazilərə enirdi. Atropatena atları və zərif yunlu dəvələri ilə də məşğul idi. Atropatenada sənətkarlıq özünə məxsus xüsusiyyətləri ilə qonşu ərazilərdən seçilirdi. Yerli xammalın olması, yeraltı faydalı qazıntıların bolluğu burada sənətkarlığın inkişafı üçün əlverişli zəmin yaradırdı. Həm də şərqdən qərbə və Xəzər dənizi boyunca cənubdan şimala gedən yollar Atropatenadan keçirdi. Çin və Hindistandan gələn tacirlər özləri ilə qiymətli şərq məhsulları, ipək, çini qablar, cürbəcür ədviyyatlar gətirir, əvəzində yerli sənətkarlıq məhsullarını alıb ölkələrinə aparırdılar. Tunc, dəmir, qızıl və gümüşdən hazırlanmış əşyalar dəmirçilik və zərgərliyin inkişafından xəbər verir. Atropatenada saxsı qab istehsalı da geniş yayılmışdı. Bu ölkədə midya yağı hazırlanır. Bu yağla yağlanmış ox azacıq dartılmış kamandan qopub, nəyə isə sancıldıqda bərk alovlanır. Sürətlə uçduqda alov sönür, su ilə söndürmək istədikdə alov daha da şiddətlənir. Onu söndürmək üçün üstünə torpaq tökməkdən başqa heç bir vasitə yoxdur. Bu yağdan həm hərbi işdə, həm də təsərrüfatda istifadə olunurdu. Midya yağı o dövrün gil və metal çıraqları üçün yanacaq idi. Bu yağı hazırlamaq üçün onun içərisinə xüsusi bir ot tökür, sonra qatılaşmağa qoyurdular. Yağ qatılaşdıqda ona qatı yağa bənzər təbii yanacaq əlavə edərək daha da qatılaşdırırdılar. Bu məhsul yerli dildə nafta adlanır. Ammian Marcellin antik müəllif. Sənətkarlıq və ticarətin inkişafı şəhərlərin sayının artmasına təsir göstərdi. Keçmiş qalalar iri şəhərlərə çevrilmişdi. Mənbələrdə Qazaka, Fraaspa, Fanaaspa, Agnazana kimi iri şəhərlərin adları çəkilir. Paytaxt Qazaka
və Praspa hökmdar şəhərləri idi. Praspa Atropatena hökmdarlarının qış iqamətgahı olmuşdur. Qonşu dövlətlərlə münasibətlər. Atropatena dövləti güclü qonşuların əhatəsində idi. Atropatın varisləri onun siyasətini davam etdirir, dövlətin müstəqilliyini qorumağa çalışırdılar. Lakin fürsət düşdükcə dövlətin ərazisini də genişləndirirdilər. Roma Yunan müəlliflərinin verdiyi məlumata görə eramızdan əvvəl 3-cü yüzilliyin son rübündə Atropatena dövlətinin ərazisi Qara dəniz sahillərindən Xəzər dənizinə dək uzanırdı. Makedoniyalı İskəndərin imperiyasının parçalanması nəticəsində yaranan dövlətlərdən biri də Selevkilər dövləti idi. Bu dövlət İskəndərin işğal etdiyi şərq torpaqlarında onun sərkərdəsi Selevk tərəfindən yaranmışdı. Selevki hökmdarı Böyük Midiyada ona qarşı baş verən üsyanı yatırdı və eramızdan əvvəl 223-cü ildə qəflətən Atropatenaya hücum etdi. Hücuma hazır olmayan Atropatena hökmdarı Selevkilərdən asılılığa düşdü. Lakin bu asıllıq çox da uzun sürmədi. Roma ilə mübarizədə məğlub olan Selevki dövləti zəiflədi və bundan istifadə edən Atropatena yenidən müstəqil oldu. Selevkilərlə mübarizə aparan Parfiyalılar eramızdan əvvəl 2-ci yüzilliyin ikinci yarısında onlara ağır zərbə vurdu. Selevkilərin geniş ərazisi Parfiya dövlətinin tərkibinə qatıldı. Parfiya şərq ilə qərb dünyası arasında əlaqələndirici bir halqa rolunu oynayırdı. Çindən Roma torpaqlarına doğru uzanan Böyük İpək yoluna bu dövlət nəzarət edirdi. Ərazilərini qərbə doğru genişləndirən Parfiya, şərqə can atan Roma ilə toqquşdu. Tezliklə Ön Asiya o dövrün iki ən iri dövlətinin Parfiya və Romanın mübarizə meydanına çevrildi. Beləliklə, növbəti şərq-qərb qarşıdurması başlandı. Roma-Parfiya mübarizəsində Atropatena II-nin yanında yer almışdı. Çünki Parfiyalılar mədəni cəhətdən onlara çox yaxın idilər. Atropatena da Parfiyalılara öz adamları kimi baxırdılar. İşğal etdikləri ərazilərdə Romalıların əhali ilə sərt rəftarı şərq xalqlarını qorxuya salmışdı. Buna görə də Atropatena ilə Parfiya dövlətləri arasında Romaya qarşı ittifaq yarandı. Müttəfiqlərin ən böyük uğuru eramızdan əvvəl 53-cü ilə aiddir. Həmin ildə indiki Türkiyə ərazisində baş verən Karra döyüşündə Roma ordusu ağır məğlubiyyətə uğradıldı. Hərb meydanında çoxsaylı Roma döyüşçüsü, o cümlədən məşhur sərkərdə Mark Kras həlak oldu. Xeyli döyüşçü əsir düşdü. Bu döyüşdə Atropatena süvariləri Parfiyalılarla birgə döyüşmüşdü. Karrada qazanılan qələbə Romanın şərqə doğru hərəkətinə böyük zərbə oldu. Roma sərkərdəsi Antoninin əsas məqsədi şərq torpaqlarını ələ keçirib Makedoniyalı İskəndərin imperiyasına bənzər dövlət qurmaq idi. Eramızdan əvvəl 36-cı ildə yürüşə başlayan Antoni planını dəyişdi. O birbaşa Parfiyanın paytaxtı Ktisifon üzərinə gəlmədi. Kiçik Asiyadan Atropatenanın şimalına hücum etdi. Atropatena hökmdarlarının qış iqamətgahı Praspa mühasirəyə alındı. Parfiya Atropatenanın birləşmiş əsas qüvvələri isə Romalıları Ktesifonda gözləyirdi. Praspa uzunmüddətli müdafiəyə hazır idi. Şəhərdə güclü qoşun və böyük ərzaq ehtiyatı vardı. Şəhərin mühasirəsi uzun çəkdi. Romalıların ardıcıl hücumları uğurla dəf edildi. Nəhayət ağır itkilər verən Antoni geri çəkilmək qərarına gəldi. Praspa ətrafında Romalılar xeyli döyüşçü itirdilər. Beləliklə Romalıların əzəmətli şərq yürüşü fəlakətlə başa çatdı. Bu qələbədən sonra Parfiya ilə Atropatena arasında nifaq yarandı. Qənimət bölgüsü üstündə iki hökmdarın arası dəymişdi. Atropatena hökmdarı Parfiya hücumundan ehtiyat edərək Roma ilə yaxınlaşdı. Roma ilə yaxınlaşma Parfiyanın müdafiə olunmaq imkanı yaratdı. Həmçinin Kiçik Asiyadakı ərazilər də Atropatenaya tabe edildi. Atropatena hökmdarının eynən Parfiyalılar kimi silahlanmış 16.000 süvarisi var idi. Atropatena hökmdarı Fərat sahilində idi. Romalılar Atropatenanın paytaxtlarından biri olan Fraspanı mühasirəyə almağa başlayanda
Hökmdar özü orada yox idi. Orada Mada, yəni Atropatena çarının uşaqları və arvadları qalmışdır. İranın ilk illərində isə vəziyyət dəyişdi. Atropatena ilə Parfiya arasında ittifaq yenidən bərpa edildi. İki ölkə arasındakı münasibətlər nikah diplomatiyası ilə möhkəmləndirildi. Parfiyada baş verən üsyanda hökmdar öldürüldü. Hakimiyyətə isə Atropatena hökmdarının oğlu Artaban, 3-cü Artaban adı ilə dəvət edildi. Çünki o ana tərəfdən Parfiya Arşakilər sülaləsinə mənsub idi. Sasanilər tərəfindən süquta uğradılana qədər dövlət Artabanın varisləri tərəfindən idarə olunmuşdur. Din. Atropatena və qonşu ərazilərdə zərdüştilik hakim din olmuşdur. Bu dinin ana xətti bir-biri ilə daimi vuruşan iki qüvvənin mübarizəsi təşkil edir. Bunlardan biri Hörmüzd, digəri isə Əhriməndir. Hörmüzd xeyir, Əhrimən isə şər qüvvələri təmsil edir. Zərdüştün dini təlimində baş ilahi qüvvə hesab edilən Hörmüzdü od təmsil edir. Zərdüştilik dininə inananlar atəşgahlar tikir, orada od yandırır və bu odu qoruyub saxlayırdılar. Ona görə həyatın əsasını su, od, torpaq və hava təşkil edir. Bu dörd ünsür müqəddəs hesab edilirdi. Alimlər bu xüsusiyyətləri nəzərə alaraq zərdüştiliyi təbiət dini də adlandırırlar. Zərdüştilik dinini təbliğ edən kahinlər maq adlanırdı. Maqlar xalqın başına gələn bütün müsibət və fəlakətləri qəddar ruhun, Əhrimənin fəaliyyəti ilə bağlayırdılar. Zərdüştilik dininin əsas kitabı Avestadır. Zərdüştilik dininin əxlaqi təlimi 3 əsas xətt, xeyir düşüncə, xeyir söz və xeyir əməl üzərində qurulmuşdur. Bu dinin daşıyıcıları düz danışmalı, yalançılığa yol verməməli, zəhmət çəkməli, əkinçilik və maldarlıqla məşğul olmalı idi. Avestadan məlum olur ki, ticarət əlaqələri pul ilə deyil, mübadilə vasitəsilə həyata keçirilirdi. Avestanın adına 1-ci Daranın Bisutun qayasında eramızdan əvvəl 6-cı yüzillikdə yazdırdığı kitabədə rast gəlinir. Avestanın əsli dövrümüzə olduğu kimi gəlib çatmamışdır. Rəvayətə görə Avesta aşılanmış 12.000 öküz dərisi üzərinə qızıl suyu ilə yazılıbmış. Bu, kitab Əhəmənilərin paytaxtlarından biri olan Persopolda saxlanılırdı. Makedoniyalı İskəndər tərəfindən Persepol alındıqdan sonra buradakı Əhəməni sarayı yandırıldı. Yanğın zamanı Avesta kitabı da məhv oldu. Hazırki Avesta Parfiya və Sasanilər dövründə yaddaşlarda qalmış və müxtəlif mənbələrdən toplanmış hissələrdən ibarətdir. 1771-ci ildə fransız alimi Anquetil Duperron Avestanı fransız dilinə tərcümə etmişdir. Tezliklə kitab bütün Avropada məşhurlaşmış və müxtəlif dillərə tərcümə olunmuşdur. Pul əvəzinə qoyun, at, öküz, qatır, dəvə və sair kimi heyvanlar istifadə olunurdu. Bu dövrdə maqlara, odu mühafizə edənlərə əmək haqqı məhsulla ödənilirdi. Zərdüşt təlimində fiziki tərbiyəyə, xüsusən idmana ciddi yer verilmişdir. Xəstələnmə, zəifləmə Əhrimənin əməlləri hesab olunurdu. Ona görə də Əhrimənlə mübarizə aparmaq üçün sağlamlığa, təmizliyə, qüvvətli olmağa ciddi fikir verilirdi. Zərdüştlərin fikrincə, sağlam bədən sağlam düşüncəyə malik ola bilər. Bu məqsədlə qədim dövrlərdə cıdır yarışları, ox atmaq, ov, çövkən, güləş və s. kimi yarışlar təşkil olunurdu. Avestada təlim-tərbiyəyə də böyük yer verilirdi. Avestadan nümunələr. Təhsil almaq məqsədi ilə yanınıza gələn şəxsin kim olmasından asılı olmayaraq onu qəbul edin və istədiyini ona öyrədin. Hər bir şəxs müəllim və tərbiyəçilər vasitəsilə elm öyrənməklə yanaşı, özünün sağlamlığına da ciddi fikir verməlidir. Yalnız bu yolla həmin şəxs yüksək rütbəyə çata bilər.